minlərlə, on minlərlə mübariz kimi, fərid kimi qəhrəmanlar var. Onlar ali başkomandanın əmrini gözlədilər. Onlar öz doğma torpaqlarını azad etmək üçün hər an hazırdılar. Ölkə prezidenti, silahlı qüvələrimizin ali başkomandanı Mübariz və Fəridin dəfn mərasimində insani duyğularını da gizlədə bilmədi və hamımız etiraf etdik ki, bunu gizlətmək lazımda deyil. Prezident İlham Əliyev bir daha göstərdi ki, xalqın, ali başkomandanın kimi əskərin yanındadır. O, tarixi anlardan sonra minlərlə gənc gezər kimi xidmət görmək üçün müxtəlif qoşun növlərinə yollandı. Onlardan biri də Aydın Əmirsulthan oğlu Abdullayev oldu. Oğlunun niyə belə addım atdığını isə anası Seyil Abdullayeva bununla izah edir. O, tərbiyəli, qardaşlarının, atasının və anasının həmişə eşidən, məktəbdə müəllimlərini eşidən, hamının qayğısında qalan bir oğul idi. Aydan haqqında Təhcənanı belə danışmır. Onunla neçə müddət bir yerdə xidmət keçən, səngər qardaşlığının nə demək olduğunu şəxsində görən Şahin Əliyev də ilk növbədə onun vətənnə sevkisi haqqında danışır. Əlbəttə, vətənə xidmət üçün onu təhcə sevməyazdı. Əmin sevginin şərtlərindən başca amili Aydın Abdullayev səmiyyətlə əlaqələndirir və hesab edir ki, o sevgilinin işığında oturmaq istəyənləri bir yerə ancaq səmiyyət yığa bilər. O bir tağım komandiri kimi buna çalışırdı. Hərbi xidmət dövrün demək olar ki, yağdan çağın bir yerdə keçilmişik. O dövrdə onun səmimi, mehriban, fiziki cəhtdən sağlam, vətənpərvər bir oğlan kimi tanışam. Xidmətdən sonra isə hərbi xidmətə qayıtdığımda Təsadüf edərək 2012-ci ilin iyun ayı. İyun ayı növbəti yerləşən albaserlər binə xoşbəxtliklə gətirdilər ki, müddətdən sonra könüllü hərbi xidmətdə də bir yerdə hərbi xidmət görmüşük. Daim Aydın bizə mənim komandadırəm oldu. Bu tağım komandadır. Mən də ikinci manqa komandadırəm. Şəhvət alımdır. Daimiş tabeçindən şəxsiyyətə, mənəvi və psixoloji vəziyyətin güclənməsində, döyüş hazırlığında Həmsə düşmən haqda, düşmənin bölmələri haqqında kifayət qədər məlumat verdi bizə. Hər zaman düşmənin ehtimal olunan mövqelərini bizə göstərirdi. Bununla yanaşı, həmçinin düşmənin ön xəttə yerləşdiyimiz üçün daim düşmənlə bir qarşılaşılıb düşmənin hücumunu dəf etməsi üçün və ona zərbə endirməsi üçün bizin daim hazır olmağımıza çalışırdı. Çəkiliş qrupumuz Gizir Aydın Abdullaevin xidmət etdiyi nöqtələrə baş çəkir. Diqqətimizi ilk çəkən məqam budur ki, onunla bağlı nə varsa etiramla yad olunur, diqqətlə qorunur. Və marağlısı ki, istər ondan yüksək rütbəli zabitlər, istər silah daşı olan zabit və gizirlər, istərsə də təbəliində olan əskərlər hamısı Aydın haqqında eyni səhmiyyətlə danışırlar. Çağın komandiri Aydın Abdullayevin əskəri olmuş. Emin Mövlanov, Xəlirüstəmov onun tələbkarlığı ilə bərabər nə qədər qayğıkeş, diqqətli komandir olduğunu xüsusi vurğu ilə qeyd edirlər. Zəlil Abdulla Aydın bizim stəhlamız idi. Əskərən çox sevirdi. Dəfələrlə düşmən canlı qüvvəsini məhv etmişdi. Ürəyində qorxu yox idi. Vətənpərvər idi. Həmişə nəsə danışanda bizən ən çox vətənpərvərlikdən danışırdı. Bizə deyir ki, biz buda deyir əskər getiririk. Biz buda deyir qardaş deyir həmişə şey birlik oldu. Əskər çox siyirdi. Ürəyində qorxu yox idi. Əsil zabit cəhmi qoydu. Düşmən cətdən güvəsə məhfeli, tiran qəsə məhfeli. Düşmən çox onda çəkilirdi, qorxurdu. Həmişə şey bizə deyirdi ki, düşmən hər an ayqulu. Bizi hər an düşmə məhfeliə bilər. Düşmən daha güclü, qüvvətli. Düşmən bizə deyim. Nə deyim? Çox ürəhli, qorxunun çəkdəndə. Ürəhli, necə deyim, güclü. Çoxsa texnikadan baş çıxırdı, silahda baş çıxırdı. Çox şey bilirdi silahda. O hər birimizə yaxını idi. Postovanda hər bir şeyimizə bizi maraqlanırdı. Daha dedim geyimizdən, keçimizdən, yeməyimizdən çox yaxın idi Cizilablı Əhsan. Yəni biz hər an hazıruq Cizilablı Əhsan qıssası ilə düşməndən. Mən Cizilablı bütün şəhdətlərimizi Bunlar Gəzir Aydan Abdullah evi hərbi həyatda tanıyanların fikirləridir. Onu mülki həyatda tanıyanlar da onun xarakterlərindəki seçilən cəhətlərdən danışırlar. Səmimi, cəld və qoçaq. Aydan ibtidai sinif müəlliminin yadında belə qalıb. Mən Aydanın məktəbə gəldiyi günləri çox yaxşı xatırlayıram. Məhz də ki, Aydandan əvvəllər onun iki qardaşı da ibtidai sinifdə də dərs vermişə. Ancaq Aydan bu iki qardaşın ikisindən də öz qoçaqlığı ilə, çevikliyi ilə fərqlənirdi. Mən dəştiyim sinifdə də bütün uşaqlara bunu nümunə göstərərəm. Pataqtımızdakı Pərviz İsmayilov adına 278 saylı məktəbdə oxuduğu müddətdə aydın daha çox idman və hərbi vətənpərvərliklə bağlı müsabiqə və yarışlarda seçilir. Yaşlar sırasına çıxırdı. Yeni yetimlər arasında Məhsul könüllü idman cəmiyyəti Respublika şurasının Yunan Roma gülləşi üzrə keçirdiyi açıq bilincilikdə tutduğu 3-cü yer isə onun idman karyerasının başlanğıcı oldu. Sonralar idman yarışlarında onun qaldığı peystolların pillələri ilbəil il yüksəlirdi. Bütün bunlarla bərabər o həm də təlimdən nümunəvi şagirdlər sırasındaydı. Aydın çox tərbiyəli, çox nümunəvi, cəsur, qorxmaz. Öz dərslərini yaxşı oxumaqla bərabər Aydının içində bir vətən sevgisi var idi. Torpağa məhəbbət, vətənə məhəbbət, dövlətinə, dövlətçiliyinə məhəbbət hissi var idi. Aydın Abdullayev kimi 7-ci ildə orta məktəbi bitirdikdən sonra ordu sıralarına getdi. O, müddətli hərbi xidmətdə olduğu müddətdə də seçildi. Bunu Aydının qazandığı mükafatlar göstərir. Hərbi xidmətdən qayıtdıqdan az sonra niyə gizir kimi çalışmaq istədiyini isə atası Əmir Sultan kişi belə izah edir. Buvanda uşaqlıqdan vardı vətənpərvərlik, vətənə bağlılıq, dövlətə, xalqa, bayrağa bağlılıq. O hara gedirdisə bayrağı özünə apardı. Onu qopar. O bayraqla da qayıtdı. Azərbaycan Respublikası Silahlı Qüvəlerinin Təlim-Tədris Mərkəzinin Gizir hazırlığı kursunu bitirdikdən sonra xidməti davam etdirən Aydın Abdullayevin hərbiçi karyerasında atdığı ilk addımları təsdiq edən sənədlərə baxırıq. Həmin sənədlərin sürətindən bizə baxan məsuliyyətçi hərbiçini görməmək mümkün deyil. Silah yoldaşları isə qorxmaz və cəsur giziri belə təqdim edirlər. Biz həmişə Gizir Abdullayev aydını öz xatirələrimizdə yaşadırıq. Düzdür, bu bizim üçün ağır bir itkidir. Biz öz ilk növbədə silahdaşımızı, öz sıramızdan bir yoldaşımızı ən yaxşı demək olar ki, gizrimizi biz itirdiyik. Bəli, buna qarşılıq olaraq düşmən cavabsız qalmadı. Düşmən də öz itkilərini verdi. Bu ün hətta Aydınla xidmət ediyən hər bir əsgər çalışdı ki, Aydının bir Aydının əvəzinə 10 nəfərin isasını alsın. Və bu belə də oldu. Biz heç vaxt şəhidlərimizi Allah rəhmət eləsin, şəhidlərimizi heç vaxt yaddan çıxartmarıq. Aydın da hər zaman bizim qəlbimizdədir. Çünki Aydın bizim ən yaxşı gizirlərimizdən olur. Aydın öz şəxsiyyətinin daim qayğısına qalan bir gizir həm fiziki cəhətdən özlərində isteydi, həm taktiki, həm mənəvi cəhətdən, yəni çox döyüş ruhu, düzə olan insan idi. Aydın indi bugünkü ki, Aydın kimi və ya hətta Aydının digər şəhədləri də bu qürur şad olsun, yəni əlləri bizim Azərbaycan xalqının, yəni gənclərin nümunəvidir, nədilər yəni. Biz də üçün yəni onlar nümunədir, Aydın və ya digər Aydın kimilər yəni göstərir ki, biz hədiyən vur göstərir ki bu bölmədə yəni bizim bölmədə hərbi sədə göstərir ki bir an belə gözün qorxmadan üç canın vətən üçün verən dilən. Yəni elə elə insanlar var və elə insanlar xidmət edir buda. Gizir Aydin Abdullahev minlərlə, 10 minlərlə Azərbaycan əskəri kimi nə uğrunda döyüşəcəyini və bu zaman nə qədər haqlı olduğunu bilirdi. Buna görə idi ki, hər dəfə Erməni tərəfin pozduğu suqutunu təmin etmək üçün canını belə əsirgəmirdi. Təlbix xidməti dövründə dəfələrlə belə epizod oldu. Sonralar ki, sonuncu epizod isə Azərbaycan Respublikasının Müdafiə Naziri müavininin imzaladığı araşda belə ifadə olunur. Aydin Əmir Sultanov oğlu Abdullahev Azərbaycan Respublikasının ərazi bütövlüyü uğrunda həlak olmuşdur. Bu əskər ömrünün fiziki ölçüsüdür. Onun mənəvi ölçüləri isə hansı sarayşa sığmır. Aidın haqqında çox danışmaq olar. İstər əskər kimi, istər qardaş kimi, istər dost kimi, istər qonşu kimi, istər bir komandir kimi, istər bir idmançı kimi Aidın elə bir insan olub ki, bir hər bir cəhətdən öyrənib hər tərəfli bir insan olub. Şagird, əskər, gizir, tağım komandiri kimi o illər boyu xatırlanacaq. Bu qızın təqdimatındakı şeirdə səsləndirdiyi kimi, onun necə xatırlanacağını təsəvvür etmək isə çətin deyil. Ey mənim, hər dəfə keçən yanından mənə baxıb demə dərdin dağ olsun. Mən özüm ki, keçdim şirin canından. Mən sağ olmasam, vətən sağ olsun. 1000 Azar azılar da. Millet azar azılar. Kaş millette ruh yaşasın. Kaş millette ruh yaşasın. Eğri gitti düzeler de. Kaş millette ruh yaşasın. Zaman zaman sil nasil babakların gəlir səsi zaman zaman sil nasil mert amma sil nasil qash millətdə rütə birlərə xəbər olsun, cəbirə xəbər olsun. Qız gəlinlər, təcərrüs olsun, zəlinlər, uşaqlar da, tatar oğlanlar, kəşmiləşdə gücünde ruhun gücünde değil. Gayret ruhun gücünde Kaş millette ruh yaşasın. Geyret. Düşmanı bu etmeyolar. ...Minesir yol geçmeyolar, dünyanı titretmeyolar, kaş millette ruh yakasın, kaş millette ruh yakasın, kaş millette ruh